Vətəndaşlarda qanunsuz olaraq saxlanılan oldu silah-sursatın əməliyyat yolu ilə aşkar edilməsi istiqamətində polis əməkdaşları tərəfindən tədbirlər davam etdirilir. Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən tədbir zamanı Balaxanın qəsəbəsi sakini 1987-ci il təvəllüdlü Niyətağa Əliyev saxlanılıb. Onun üzərindən bir ədəd Makarov tapancası, patron darağı və 5 ədəd patron aşkarlanaraq götürülüb. Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən növbəti tədbir zamanı isə 1971-ci il təvəllüdlü Vasif Qəmbərov Ramana qəsəbəsi ərazisində saxlanılıb. Həmin şəxsdən də 1 ədəd Makarov tapancası, sandıqça və 4 ədəd patron aşkar olunub. Niyətağa Əliyev və Vasif Qəmbərov silahları bir müddət əvvəl əldə etdiklərini və satmaq niyyəti ilə özlərində saxladıqlarını bildiriblər. Bundan başqa, şöbə əməkdaşları tərəfindən son günlərdə keçirilən əməliyyatlar zamanı avtomobillərdən uğurluq edən əvvəllər məhkum olunmuş Səyyad Qəmbərov, Ramana və Sabunçu qəsəbələrində ona yaxın evdən uğurluq edən Elçin Cəfərov, Vüqar Sadıxov və Elçin Danilyan saxlanılıblar. Həmçinin şöbə əməkdaşları tərəfindən son günlər aparılan profilaktik tədbirlər zamanı rayon sakini olan ümumilikdə 9 nəfər özlərində saxladıqları müvafiq sənədləri olmayan ox tüfənglərini könüllü polisə təhvil veriblər.